Yaxşı, bugün baxırıq nəyə? İkinci dərəcəli üzvlərə. Mübtədə ilə xəbər keçdi. Bizdə deməli nə qalıb? Təyin, tamamlıq, zərflik qalıb. Birinci başlayırıq təyinlə. Təyin cümlənin ikinci dərəcəli üzvü olub, uşaqlar. İsimlə və yaxud ismin xüsusiyyətini daşıyan cümlə üzvlərinə aid olur. Ya isimlə, ya da ismin xüsusiyyətini daşıyan, sözlərlə ifadə olunan cümlə üzvlərinə aid olur. Təyinin sualları necə? Uzatmadan deyirəm. Sifət nə? Sayin suallarıdır. Sifətin sualı hansıdır? Necə? Nə cür? Hansı? Düzdürmü? Sayin sualı hansıdır? Neçə? Nə qədər? Bir də neçənci? Düzdürmü? Sifətlə sayin suallarına cavab verir. İsimlə və yaxud isimləşə bilən cümlə üzvlərinin qarşısında işlənən ikinci dərəcəli cümlə üzvümüz hansıdır? Təyindir. Neçə dənə sual var? 6 dənə. Necə, nə cür, hansı? Neçə, nə qədər, neçənci? Suallarına cavab verir. Təyinin indi biz ancaq baxmalıyıq ifadə vasitələrinə. Ona görə cümlələri yazacağam. Sən bu sualları verərək təyini tapasan və nə ilə ifadə olunduğunu deyəsən. Hansı ki, deyirdi isimlə ifadə olunan mübtəda, fe'l sifətlə ifadə olunan mübtəda o cür. Məsəl üçün yazıram. Deyirəm ki, döymə taxta qapımı, döymə taxta qapımı. İndi baxaq görək burada təyin hardadır? Taxta qapı. Döymə taxta qapımı. Döymə feildir, daha doğrusu xəbərdir. Birinci gəlifdir, çünki şeirdir. Şeirlərdə yerlər dəyişə bilər. Döymə nəyi? Qapımı. Hansı qapımı? Taxta qapımı. Görsən bunun bu sualı çıxdı. Hansı qapımı? Düzdürmü? İndi baxırsan bu təyindir. Çünki bunun buradan sualı çıxdı. Bəs nə ilə ifadə olunur? Taxtdan götürüb tək baxırsan. Taxtdan harada bilirsən? İsimdə. İsimdə. Bu sifətləşən isimdir. Onları səhv salırsın. Deməli nə deyirsən? Deyirsən mənim isimlə ifadə olunan təyin. İndi gəl başqa nümunəyə baxaq. İkinci cümlə. İkinci cümlədə deyirəm ki, bu alovlu sözlər məni incitdi. Bu alovlu sözlər məni incitdi. Gəl baxaq indi 6 dənə sualdan görək hansına cavab verən söz var. Yəni təyin varmı cümlədə? İncitdi. Kimi? Məni. Nə? Sözlər. Hansı sözlər? Alovlu sözlər. Hansı alovlu? Bu alovlu. Burada 2 dənə təyin var. 2 dənə təyin var. Biri budur, biri alovludur. Düzdürmü? Bu nə ilə ifadə olunan təyindir? Bu nədir? Harda keçibsən bunu? Bəli, əvəzli, işarə əvəzli. Ay sağ ol. Bu əvəzliklə ifadə olunur. Birinci təyinin. Bəs alovlu nə ilə ifadə olunur? Alovlu. Tək baxanda hansı hissəsidir? Sifətdir. Alovlu. Alov isimdə alovlu sifətdir. Biri əvəzliklə ifadə olunan təyindir, biri də sifətlə ifadə olunan təyindir. Aydındır? Sonra ən çox uşaqlar hansı sualı çıxacaqdır? Bax, bu işarələdiyim hansı sualına çıxardacaqsınız ən çox. Yaxşı, gəl eləyək sayin suallarla da çıxsın. Tutalım, deyirəm ki, 3. Deyirəm ki, 5-ci otağı yığışdırdıq. Belə bir cümlə yazaq. Bax, yığışdırdıq nədir? Təzəcə keçmişik. Yığışdırdıq sənin xəbərin. Düzdür? Yığışdırdıq haranı? Otağı. Neçənci otağı? 5-ci otağı ya 1-ci otağı? 10-cu olsun, fərqi yoxdur. 5-ci sənin təyinindir. Hansı sualı verdin, tapdın? Neçənci sualını? Və bax, fikir versən, həmişə isim və isimləşən sözlərin qabağında gəlir. Təyin feili xəbərə aid olmur. Təyin feilin qabağında gəlmir. Daha doğrusu feili xəbərin. Təsriflənən feilin qabağında təyin olmur. Təsriflənən feilin qabağında nə olacaq? Zərflik olacaq. Biləmi? Bunu buradan yadımızda saxlayırıq. İndi baxın, 5-ci otaq bu sənin təyinindir. Düzdürmü? Bəs nə ilə ifadə olunan təyindir? Sayla, özləri hansı sayla? Sıra sayla, ay sağ ol. Deyirsən müəllim, sıra sayla ifadə olunan təyindir. Qutardı getdi. Sonra, məsəl üçün deyirəm ki, qoy birini də yazım. Xalq artisti Niyaməddin Musayevi çağırdılar. Niyaməddin Musayevi çağırdılar. Gəl indi, baxaq görək burada təyin hansıdır? Çağırdılar. O xəbərdir. Musayevi çağırdılar. Cümlədə də həmişə birinci nəyi tapırıq? Xəbər. Çağırdılar. Kimi?
Niyaməddin Musayevi. Bu mürəkkəb adda da bilirik ki, ayırmaq olmaz. Kimi Niyaməddin Musayevi? Hansı Niyaməddin Musayevi? Xalq artisti Niyaməddin Musayevi. Bu sənin təyinində özdə ikincisi bir yerdədir, ikinci növdə ayıra bilmərsən. Bəs xalq artisti nə ilə ifadə olunur? Özüm dedim eləncə. Xalq artisti, ay sol, mürəkkəb adla, halal dəniz. Mürəkkəb adda deyə bilərsən, ismi birləşmə də deyə bilərsən. Mürəkkəb ad deyil bu, xalq artisti. İsmi birləşmə deyilmi? Xalq artisti, xalqın artisti. İsmi birləşmədir. Nə bildi ismi birləşmə olduğuna? Çünki artist ismidir də. Başa düşdük. 5-i də yazaq. Frazemlə. İndi elə eləyək ki, təyin frazeoloji birləşmə ilə ifadə olunsun. Ən çox qarışdıracağınız nümunələri yazaq. Məsəl üçün, deyirsən ki, hirsi, yox, bir dəqiqə. Hirsindən gözü dönən. Gözü dönmək frazemdir. Hirsindən gözü dönən kişini zorla sakitləşdirdik. Zorla sakitləşdirdik. Bax, bu cümlədə gəl təyinə baxaq. Sakitləşdirdik. Sakitləşdirdik kimi? Kişini, ay sol. Hansı kişini? Hirsindən gözü dönən. Yaxşı, bu hirsindən, bunu silim, niyəsini deyəcəm. Gözü dönən kişini zorla sakitləşdirdik. Hansı kişini? Gözü dönən. Gözü dönəni sən harada keçibsən? Leksikada frazemlərdə. Düzdürmü? Çünki gözü dönmək həqiqi mənalı bir ifadə deyil. Məcazi mənalı bir ifadədir. Onda nə deyirsən? Deyirsən, müəllim, frazemlə ya da frazeoloji birləşməklə, hansını deyirsən de. Frazemlə ifadə olunan nədir bu? Təyindir. Hardan bildin? Çünki gözü dönmək sən leksikada frazeoloji birləşmə kimi öyrənibsən. Öyrənməyibsənsə də ged öyrən. İndi burada zorla sözünün sizə diqqətinizi çəkmək istəyirəm. Sakitləşdirdik. Necə? Zorla. Bəs burada necə sualına cavab verən söz təyin ola bilərmi? Xeyr. Niyə? Çünki feilin qabağındadır. Aydındır? Necə sualına cavab verən söz o zaman təyin olur ki, feilin qabağında gəlməsin. Feilin qabağında gələndə, bundan sonra keçək, zərfli olacaq. Diqqətli olun. Təyin necə sualına cavab verəndə, o zaman təyin sayılır ki, feilin qabağında gəlməsin. Öz hansı feilin? Təsriflənən feilin. Təsriflənən feilin qabağında təyin olmur. Başa düşdük? Ona görə burada zorlanı təyin yox, zərflik götürürük. Təkrar deyəcəm. Sonra başqa nə deyək? Deyirəm ki, bunu da tapaq bəsdir. 6. Tutalım deyirəm Rabil. Qardaşı kimi həkimdir. Bu cümləyə baxaq görək bunun təyini hardadır. Bax, həkimdir nədir? Xəbər. Həkimdir. Kim? Rabil. Bu bunun mübtədası, bu xəbər. Düzdürmü? Necə həkimdir? Qardaşı kimi həkimdir. Düzdürmü? Qardaşı kimi sənin təyinindir. Çünki necə sualına cavab verir. Bəs nə ilə ifadə olunan təyindir? Nə görsən onu denən. Qoşmalı sözdür. Sonra getdi ya da qoşmalı isimlə. Çünki qardaş isimdir, kimi də bənzətmə qoşması. Deyirsən müəllim, qoşma qoşulan isimlə ifadə olunur. Lap belədir, fərqi yoxdur. Qoşmalı isimlə ifadə olunur. Qoşmalı sözlə ifadə olunur. Nə istəsən deyə bilərsən. Deyirsən ki, müəllim, qoşmalı sözlə ifadə olunan təyindir. Qoşmalı söz. Nə görürsənsə onu deyirsən. İndi mən desəm ki, Rabil qardaşı kimi işləyirdi. Bəs burada qardaşı kimi təyin olacaq yoxsa zərflik? Zərflik olacaq. Niyə? Ay sual. Çünki işləmək artıq feildir və feilin qabağında gəlib. Necə sualına cavab verən söz artıq təyin yox, zərflikdir. Aydın oldu? Deməli, necə sualında ehtiyatlı olmaq lazımdır. Feilin qabağında gələndə zərf mövqeyindədir, daha doğrusu zərflik mövqeyindədir. İsim və isimləşə bilən nitq hissələrinin qarşısında gəlirsə, yəni ismin, sifətin, sayın, əvəzliyin, ismi birləşmələrin qarşısında gəlirsə, nə götürəsən? Təyin götürəsən. Aydın oldu? Sonra nə deyək uşaqlar? Məstər, məstər tərkibləri, feili bağlama tərkibləri cümlədə təyin ola bilmir. Ancaq feili sifət tərkibləri cümlədə təyin ola bilər. Məstərlə feili bağlama cümlədə təyin olmur. Bir dənə də feili sifət tərkibindən ifadə olunan təyin yazaq. Məsəl üçün deyirəm ki, bugün nəşr edilən qəzetlər paylanmamışdır. Belə bir cümlə deyək. Mübtəda xəbərini tapaq tez.
Ay sağ ol. Paylanmamışdı. Nə? Qəzetlər. Hansı qəzetlər bugün nəşr edilən, bilirik ki, fe'li bağlamanın an şəkilçisi, ümumiyyətcə fe'li bağlamadır, məslərdir, bir də fe'li sifətdir. Bu, qabağındakı sözü buraxmır. Ona görə, bax, görsən, hamısını bir yerdə götürmək məcburiyyətindəyəm. Və hamısı birlikdə təyindir. Amma bu fe'li sifətlə mi ifadə olunur? Xeyr, çünki 1, 2, 3 dənə sözdən ibarətdir. Deməli, nə deyəsən? Fe'li sifət tərkibindən ifadə olunan və yaxud fe'li birləşməklə ifadə olunan təyindir. Başa düşdük tərkib nədir? Fe'li sifətlə ifadə olunan təyin deyə bilmərsən. Çünki burada 3 dənə söz var. Çatdı? 3 dənə söz yoxdur, əslində 2 dənə söz var. Bugün bir dənə sözdür. Nəşr edilən də bir dənə sözdür. Burası 1-dir, burası da 1-dir. Hər halda 2 dənədir də. 2 dənədirsə söz birləşməsidir. Söz birləşməsi tərkibdir. Çatır, nə deyirəm? Başqa nə deyim? İsmi birləşmələrin qabağında gəlib necə sualına cavab verən söz təyin sayılır. Amma fe'li birləşmələrin qabağında gəlib necə sualına cavab verən söz təyin deyil, tərkibə daxildir. Nə deməkdir bu? Deyirəm ki, yeni kursun müdiri bizi gülər üzlə qarşıladı. Gülər üz qarşıladı. Belə bir cümləyə baxaq. Nə demək istədiyimi burada daha yaxşı başa düşəcəksiniz. Bax, qarşıladı. Kim qarşıladı bizi? Kursun müdürü qarşıladı. Hansı kursun müdürü? Yeni kursun müdürü. Kimi qarşıladı? Bizi qarşıladı. Necə qarşıladı? Gülər üz qarşıladı. Bu artıq təyində öz zərflikdir. Niyə fe'lin qabağındadır? Yəqin ki, bunu da bildik. İndi burada nə demək istəyirəm? Demək istəyirəm ki, bu ismi birləşmədə, ismi birləşmə, kursun müdürü, düzdür? İsmi birləşmənin qabağında gəlib necə sualına cavab verən sözü biz təyin olaraq götürürük. Nə tər ki, burada götürmüşük. Amma fe'li birləşmələrin, yəni əsas tərəfi məsdər, fe'li sifət, fe'li bağlama olan birləşmələrin qabağında gələn sözü biz tərkibə daxil edirdik deyə təyin götürə bilmirik. Məsələn, bu cümləni olduğu kimi dəyişirəm. Deyirəm ki, yeni kursun, indi buna bax, diqqətli ol. Yeni kursun müdürü içəri girəndə, bax, fe'li bağlama ilə qutardım tərkibi. Girəndə mən təəccübləndim. Mən təəccübləndim. Belə bir cümlə yazıram. Diqqətli ol. Bax, təəccübləndim nədir? Sənin xəbərindir. Düzdür? Təəccübləndim. Kim? Mən. Düzdür? Mübtədə xəbəri. Nə vaxt? Yeni kursun müdürü içəri girəndə. Bax, artıq sən burada deyənmərsən ki, nə vaxt içəri girəndə, kim kursun müdürü, nə zaman, hansı yeni. Niyə deyənmirsən? Keçdiyimiz qayda var idi ki, fe'li bağlama, fe'li sifət və məsdər qabağındakı sözləri buraxmırdılar. Bu ismi birləşmədir. Bu, bunu buraxdı, ayrıca təyin elədi. Amma bu anda şəkilçisi ilə ifadə olmuş fe'li bağlama qabağındakilərin əsasını buraxmır. Ona görə də yeni sözü burada təyin ola bilmir. Təyin ola bilmir. Niyə? Çünki tərkibdən çıxamır. Başa düşdük, nə deyirəm? Tərkib elə o idi da, çıxa bilmirdi o biri sözlər. Bu çıxa bilmir deyəsən, onu təyin verə bilmirsən. Amma ismi birləşmə, tərkib yarada bilmir deyə bunun qabağındakı sözü biz nə edirik? Ayrıca təyin götürə bilirik. Bir dənə də nümunə yazıram, qutarırıq bundan da. Bir də, yaxşı qoy bunu deyim, sonra axırıncı sözümü başqa yadımdan çıxmamış bir dənə də şey deyəcəm. Birini də yazıram, eyni nümunədən. Yazıram ki, məsəl üçün, təzə nə yazaq? Təzə məktəbin sinifləri nə deyək? Geniş idi. İndi baxaq, geniş idi. Nə? Məktəbin sinifləri. Düzdürmü? Hansı məktəbin? Təzə. Bu sənin təyinindir. Bir də deyirəm ki, təzə məktəbin siniflərini təmizləyəndə və yaxud da ki, təmizləyərkən, təzə məktəbin siniflərini təmizləyərkən xadimələr yoruldu.
Və bir cümləyə bax. Xadimələr yoruldu. Və yoruldu kim? Xadimələr. Nə zaman? Təzə məktəbin siniflərini təmizləyərkən. Artıq sən burada təzəni birinci cümlədə təyin götürsən də, ikinci cümlədə təyin götürə bilmirsən. Səbəb nədir? Çünki feili bağlama qoymur, qutarıb getdi. Olsun lap məsləhət. Təzə məktəbin siniflərini gəzmək mənim xoşuma gəldi. Xoşuma gəldi. Nə? Təzə məktəbin siniflərini gəzmək. Qabağındakı təzəni sən təyin verə bilmərsən. Niyə? Çünki feili birləşmə qoymur. Aydın oldu nə deyirəm? Sonra başqa nə deyəcəm təyindən? Başqa demək istəyirəm ki, təyin bütün cümlə üzvləri ilə əlaqədə ola bilir. Mübtəda ilə də, xəbərlə də, amma ismi xəbərlə, feili xəbərlə yox. Mübtəda ilə də, ismi xəbərlə də, tamamlıqla da, zərfliklə də, hətta təyin təyinə də aid ola bilir. 5 dənə cümlə üzvümüz var və təyin hamısından əlaqə yarada bilir. Hansı əlaqə ilə, hansı sintaktik əlaqə ilə keçmişdik? Yanaşma. Yanaşma, yəni heç bir sual şəkilci qəbul etmədən necə nə cür hansı sualına cavab verərək yanaşma əlaqəsindən sintaktik əlaqəyə girə bilirlər. Başqa nə deyək? Bəzən olur ki, həmciz və qeyri-həmciz təyin anlayışı var. Nə deməkdir bu? Bir dəfə asan yoluna deyəcəm, yadında saxla getsin. Əgər təyinlərin arasında vergül işarəsi görürsənsə, həmcizdir. Vergül işarəsi görmürsənsə, qeyri-həmcizdir. Məsələn, bir dənə qeyri-həmciz təyin yazaq. Qırmızı, donlu, qız biz tərəfə gəlirdi. Biz ya da bizə tərəf. Bizə tərəf gəlirdi. İndi baxaq burada. Gəlirdi. Kim? Qız. Hara gəlirdi? Bizə tərəf gəlirdi. Hansı qız? Donlu qız. Hansı donlu qız? Qırmızı donlu qız. İsmi birləşmələri ayırırıq tək-tək. Parçalayırıq. İndi buna bax, burada 2 dənə təyin var, düzdür? Hansı qız donlu qız, hansı donlu qız, qırmızı donlu qız. Bu ismi birləş birinci növdür deyə həmişə ayırırıq. Burada 2 dənə təyin əmələ gəlir. Təyinlərin arasında vergül görürsən? Xeyr. Deməli, bunlar necə təyinlərdir? Qeyri-həmcins. Qeyri-həmcins təyinlərdir. Qeyri-həmcins nə deməkdir? Ortada vergül yoxdur, Allah xətrinə. Ondan siz 100% işləyəcək hər yerdə. Həmcins təyinlərin arasında vergül qoyulur. Gəl baxaq. Vergül qoyulursa, məsəl üçün, deyirəm ki, xırda yarpaqlı, zərif, çiçəklər dərmişdik. Qeyri deyil. Bəli, qeyri deyil. Gəl baxaq. Dərmişdik. Nəyi? Çiçəkləri dərmişdik. İndi burada i yoxdur, artıra bilərsən, problem deyil. Qeyri müəyyən təsirli halda. Nəyi dərmişdik? Çiçəkləri. Necə çiçəkləri? Zərif. Necə? Xırda yarpaqlı. Necə? Ağ. 3 dənə təyində ortalarında nə var? Vergül işarəsi. Necədir? Həmcins təyinlərdir. Həmcinslik nədir? Keçəcəyik bunları da. Həmcinslik odur ki, eyni cümlə üzvünə aiddirlər. Ağ çiçəklər, xırda yarpaqlı çiçəklər, zərif çiçəklər. Həmcinslik oradan yaranır ki, təyinlərin hər biri bir dənə üzvə aid olsunlar. Bəs burada niyə yaranmadı? Burada ona görə yaranmadı ki, qırmızı donluya aiddir. Qırmızı don. Qırmızı don sözünə aiddir. Donlu da qız sözünə aiddir. Hansı qız donlu qız? Hansı donlu qırmızı? Qırmızı qıza aid deyil. Bax, qırmızı qıza aid deyil. Amma burada ağ çiçəklərə aiddir. Xırda yarpaqlı çiçəklərə aiddir. Zərif də çiçəklərə aiddir. Amma burada qırmızı qıza aid deyil. Bu buna tabedir, bu da buna tabedir. Eyni sözlə əlaqə yaratmır. Ona görə burada qeyri-həmcinslik yaranır, burada həmcinslik yaranır. Bu mövzunu təzədən keçəcək. Burada ikən elə bilin. Həmcinslik nə deməkdir? Eyni cümlə üzvünə aid olan başqa üzvlər deməkdir. Burada hamısı çiçəklərə aiddir deyə bunlar həmcinslik yaradır. Amma burada bir-birinə aiddirlər deyə qeyri-həmcinslik yaradır. Biz deyirik ki, qeyri-həmcins təyinlərin arasında vergül qoyulmur, amma həmcins təyinlərin arasında həmişə vergül işarəsi olmalıdır. Yəni bu 100% işləyən bir qayda olduğuna görə səndən həmcins təyini istəyəndə gedib vergülü cavab verən. Elə bir aralarında vergül qoyulan necə nəcür hansı sual axtaracaqsan. Qeyri-həmcins deyirsə, aralarında vergül qoyulmayanları tapacaqsan. Aydındır? Bu da sənin təyinlər. Gəldik tamamlığa. Başa düşdük təyinlər. Məncə çətin heç nə yoxdur. Aynen, bizi yanılda bilərlər.